Cəbrayıl rayonu Böyükmərcanlı kəndi Azərbaycan ordusu tərəfindən 27 sentyabrda işğaldan azad olunub. Böyükmərcanlı kəndində məcbur köçkün düşmüş Əfsanə Eyvazova bu xəbəri sevinclə qarşılayıb. İllərdir kirayələrdə yaşayan Əfsanə xanım deyir ki, işğaldan azad olunmuş kəndinə geri dönəcək. O, eyni zamanda Azərbaycan əsgərinə öz təşəkkürünü bildirib. İnşallah, inşallah bu günlərsi bizim ən sevinçli günümüzdür. Bu günlərsi dedilər ki, kəndlərimiz azad olubdur. Bir-bir kəndlərin adını sanadılar. Cəbrayıl rayonu Böyükmərcanlı kəndinin adını eşidəndə elə bir ki, dünya mənim oldu. Mən fəxr eləyirəm əsgərlərimizlə, prezidentimizlə. Fəxr eləyirəm ki, mən Azərbaycanlıyam. Getməyi düşünürsünüz mü? Əlbəttə ki. Əlbəttə ki, ayaq yalın gedəcəm ora. Ayaq yalın gedəcəm o kəndə. Ayaq yalın gedəcəm. Bunu da özüm tikdim. Ürəyimdən gəldi, özüm tikdim, astım bura. Ki, qoy, hamı bilsin ki, mənim rayonum, mənim kəndim azad olubdur. İnşallah sağlıq olsun, Allahın köməkliyi ilə. Xəbəri işlənən gedərik ora, ayaq yalın gedərik rayonlarımıza. Xəbəri işlənən hansı istəyər keçirdiniz? Xəbəri keçir... Onu gərək mənim nətər deyim, onu belə təsəvvür eləmək çox çətin məsələdir. Onu necə edər, ürəkdən bilmirəm, çox şad oldum. Sevincimin həddi hüdudu yox idi. Gör, neçə illərdir biz vətən həsrəti ilə, Qarabağ həsrəti ilə yaşayırıq. İnşallah ki, biz də qayıdacaq ora, Allahın köməkliyi ilə. Azərbaycan əsgərinə demək istəyiniz nəsə var mı? Azərbaycan əsgərinə deməyim odur ki, Allah sizi qorusun. Sizin qabağınızda baş əyirəm. Allah sizi qorusun. Sizin analarınızın qabağında baş əyirəm. Valideynlərinizin qabağında baş əyirəm ki, sizin kimi mərd oğullar dünyaya gətiriblər. Onlar da getdi bizim vətənimizi xilas elədilər.